Salam, hörmətli tamaşaçılar. Efirdə Region Xəbərləri studiyada Natəvan Babayeva da əvvəlcə söz xəbər başlıqları ilə tanış olun. Laçın şəhərindən yan keçən yeni yolun istifadəyə veriləcəyi vaxt açıqlandı. O vaxta qədər Həkəri çayının üzərindən tikilən körpü də hazır olacaq. Xilas olmaq üçün 500 nəfərlik dəstə ilə çıxıb 3 nəfərlə Ağdama çatan Xocalıların faciə ilə bağlı xatirələrini 30 ildən sonra hadisə yerində eşidəcəksiniz. Axırıncı Zühriyənin qəbrinin üstünə mən 93-cü ilin may ayında gəlmişəm. Göz yaşlarımızla atışma nə vəziyyətdə bitir. Xaçmazda fındıq yetişdirən fermerlər məhsulun qiymətindən narazıdırlar. Ucuzluğa səbəb nədir? Bir neçə ili baxanda ən aşağı göstəricidir. İndi isə təfərrüatıyla işğaldan azad edilən torpaqlarda başladığımız infrastruktur layihələrindən daha birinin tikintisinin başa çatmasına az qalıb. Vətən müharibəsindən sonra inşa edilən Zəfər yolunun ardınca daha bir yol Laçın şəhərindən yan keçən avtomobil yolunun istifadəyə veriləcəyi vaxt açıqlanıb. Bu ilin yayında yol artıq çəkilib qurtaracaq. O vaxta qədər Həkəri çayının üzərində tikilən körpü də hazır olacaq. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyində keçirilən mətbuat konfransında məlumat verilib. Laçın şəhərinə bugün xalqımızın birbaşa insanların hərəkətini təmin eləmək üçün ölkə başçısının tapşırığı ilə Laçın şəhərini yan keçməklə yeni bir avtomobil yolu çəkirik. Tezliklə bu il başa çatacaq. Artıq yolun 28 kilometr yoldu, onun 17 kilometri çəkilib. Bir körpü də tikilib, Həkəri çayın üzərində. İyun ayına qədər təhvil veriləcək. Bəli, bu illər hələ çox yolların çəkilişinə şəhər və rayonlarımıza böyük qaydışa şahidli edəcəyik. Ancaq 30 ildir yaşadığımız faciələri də unutmadıq və unutmarıq. 30-cu ildə önümünə sayılı günlər qalan Xocalı faciəsinin qurbanlarının qisası döyüş meydanında alındı. Vətən müharibəsi iştirakçılarının şücayəti sayəsində bu cinayət də cəzasız qalmadı. İndi əməkdaşımız Elnur Tofiqin Ağdamdan reportajı var. Onun Xocalı soyqırımının ildönümü ərəfəsində hazırladığı reportajın səbəbi var. Həmin günlərdə Xocalıların Ağdama pənah gətirmələrdi səbəb. Bəs kimlər, necə, hansı halda Ağdama çata bildi? Faciə şahidlərinin özləri danışacaq. Yolumuz Ağdam şəhərinədir. Daş üstündə daşı qalmayan Ağdama. Ağdam bu 30 ildə çox dəhşətlərə şahidlik etdi. Amma 1992-ci ilin fevralında Ağdamlıların şahidi olduqları faciə mənfur qonşularımızın amansızlığının nümunəsi idi. Məqsədimiz də o qanlı, qadalı günləri şahidlərin dili ilə canlandırmaqdır. Şükür Bəşirov Xocalıdan 500 nəfərlik dəstə ilə çıxıb 3 nəfərlə Ağdama çatan şəxslərdən biridir. Biz məsləhətləşdik ki, biz nə cür eləyək ki, hansı istiqamətə gedək ki, biz Ağdama çıxaq. Biz elə oldu ki, getdik, çıxdıq Şuşanın altına. Orada bizim insanlardan çox adamlar qayadan uçdular, getdilər, çox insanlar dünyasını dəyişdilər. Beləliklə, daha 4 gün meşədə qalan sakinlər yenidən Dəhraz kəndi istiqamətində hərəkət edirlər. Dəhraz kəndində isə onlara ermənilərin daha bir hiləsi gözləyirdi. 5-6 nəfər çıxdı, dedi ki, gəlin Xocalılar. Dəhraz kəndi azərbaycanlılardır, heç sizi səhərdən gözləyir, neçə gündür gəlin. Cəmaatı aldılar mühasirəyə, mühasirədə hər tərəfdən, 4 tərəfdən elə bir ki, hazır vəziyyətdə idi. Ateşə tutuldu. 4 nəfər şəhid oldu. Mən tək qayıtdım meşəyə. Beləcə, daha 2 nəfərlə Şükür Bəşirov Ağdama çata bilir. Amma bütün yaxınları həmin dəstədə ermənilər tərəfindən əsir götürülür. Ağdama üz tutan Xocalıların bir hissəsi Şelli kəndi istiqamətində Qaraqaya yüksəkliyi tərəfdən Ağdama çatır. Amma onları hələ də erməni quldurları təqib edirdi. Bura Ağdam rayonunun Şelli kəndi ərazisindəki Qaraqayadır və Xocalı faciəsindən xilas olmağı bacaran insanların bir hissəsi hazırda mənim hərəkət etdiyim bax bu cığırla Ağdama çatmağa çalışıblar. İnsanların bir hissəsi isə aşağıdan hazırda çay axır və o çayın içərisi ilə hərəkət ediblər, güllələrdən yayınmağa çalışıblar və gələn insanların çoxunun yaşlı, qadın, uşaq olması, yaralıların çox olması və həmin vaxt fevral ayında ərazinin qarlı olmasını düşünsək, yaranan mənzərəni təsəvvür etmək çətin olmaz. Qaraqaya istiqamətindən gələn Xocalıları xilas etmək üçün döyüşə qatılanlardan biri də o zaman bölük komandiri olan Cəfər Nuriyevdir.
Keçmiş komandir deyir ki, həmin gün ömrünün ən dəhşətli mənzərəsinə şahidlik edib. Orada post vardı, erməni postu. O post yarılandan sonra Xocalılar deyək ki, nəsər deyirlər, azad şəkildə gələ bildi. Erməni postu alınandan sonra arxadan gələn Xocalılar rahatça keçə bildi. Soyqırım qurbanlarının biri də igidliyə görə medalı ilə təltif edilən Zöhrə Quliyevadır. 24 yaşında əbədiyyətə qovuşub. Özlü müdafiə batalyonunun tibb bacısı və döyüşçüsü kimi Ağdama qədər uzanan bir əsirlik yolda onlarla yaralıya kömək edir. Sonda özü də qətliam qurbanı olur. Axırıncı Zöhrənin qəbrinin üstünə mən 93-cü ilin may ayında gəlmişəm. Şükürlər olsun ki, bu günləri biz qələbə ilə gəlmişik torpağımıza, 30 ildən sonra torpağımıza həsrətimə qovuşmuşam, bacımın qəbrinə qovuşmuşam. Mən bu günləri sevinç gözyaşı tökürəm Zöhrənin qəbrinin üstündə, kədər yaşı tökmürəm. Ağdamda dəfn olunmuş Xocalı şəhidlərinin məzarlarını məhz Ağdamın işğalından sonra dağıdaraq bax bu vəziyyətə gətirdilər. Əslində xəstə təfəkkürlü bir toplumdan bundan artığını gözləmək də düzgün olmazdı. Amma biz Xocalının, Ballıqayanın, Ağdabanın, hətta bunun kimi onlarla ermənilər tərəfindən xalqımızın başına gətirilən faciənin qisasını aldıq. Bu qanı almaq, qisası almaq bizim borcumuz idi və borcumuzu şərəflə yerinə yetirdik. Elnur Tofiq, Elmin İsfəndiyarov, Günay Bünyatzadə, AzTV Xəbər. Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar Qəbələdə tədbir keçirilib. Ümumi təhsil məktəblərinin yuxarı sinif şagirdlərinin iştirak etdiyi tədbirdə ermənilərin kabusuna çevrilən Xocalı sakinlərinin təhlükəsizliyini təmin etməklə yanaşı erməni quldurlarının xain planlarını pozan milli qəhrəman Tofiq Hüseynov haqqında ətraflı məlumat verilib. Tədbir iştirakçılarına paylanılan Xocalının Mixaylısı adlanan kitabda da milli qəhrəmanla bağlı məlumatlar öz əksini tapıb. Azərbaycanın Mixaylo ləqəbli Tofiq Hüseynovun milli qəhrəmanı Tofiq Hüseynovun haqqında 600 ədəd kitab çap etdirmişik. Bu kitab sayəsində biz regionlarımızda yeni nəslin daha ətraflı, daha geniş Xocalı qəhrəmanlarını tanıması üçün daha ətraflı, daha geniş məlumatlar nəşr olunubdur. Buraxılışımızı epidemioloji vəziyyətə dair statistika ilə davam etdiririk. Nazirlər Kabineti yanında operativ qərargahın açıqladığı məlumata görə ölkədə daha 2372 nəfər koronavirusa yoluxub, 4616-sı sağalıb, 19 nəfər vəfat edib, aktiv xəstə sayı 26198-dir, son sutkada 10318 test aparılıb. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət də açıqlanıb. Ölkəmizdə daha 40398 nəfər vaksinasiyadan keçib, bunlardan çoxu, yəni 33311-i 3-cü və daha çox doza vaksinlərdir. Vurulan peyvəndlərin ümumi sayı isə 12828076-dır. Ölkəyə ən çox gəlir gətirən sahələrdən biri haqqında danışacağıq. Fındıqçılıq kənd təsərrüfatında az zəhmət tələb edən və gəlirli sahə hesab olunub. Lakin xaçmazlı fermerlər indi bu fikirlə razılaşmırlar. Onları narazı salan isə qiymətlərin ötən illə müqayisədə aşağı olmasıdır. Fındığın 1 kilogramının topdan satış qiyməti hazırda neçəyədir, ucuzluğa səbəb nədir? Məsələni əməkdaşımız Elnur Teymurov xaçmazdan hazırladığı reportajda aydınlaşdırmağa çalışıb. Hər il 5.20, 5.40, 6 manata olan fındıq bu il 3.70, 3.80, yəni maksimum faiz verən fındıq 4 manat oldu. Yəni bu da ki, bir neçə ilin baxanda ən aşağı göstəricidir. Fındıqçılıq Xaçmaz rayonunda kənd təsərrüfatının ənənəvi və ixrac potensialı yüksək olan sahələrindən biridir. Bu rayonda 10.000 hektara yaxın fındıq bağı var. Onun da 5.271 hektarından məhsul yığılır. Təsərrüfatçılar məhsula düşən sahələrdən topladıqları fındığı isə adətən anbarlarda saxlayıb qış aylarında satıblar. Bu mövsümdə belə ediblər, lakin gözləntilər özünü doğrultmayıb. Bizdə 1 hektar 40 yerdir, 600 kilo yaxın fındıq almışam. Fındığın qiyməti bu il 3.50-4 arası olur da qah oynayır, belə olur, qah belə ondan oynayır. 4-dən oynayır fındığı bu il qiyməti olmadı. Faiz çıxmadı dedilər, ona görə 4 demişlər faizə görə. 1 faiz yoxdur, ona görə 3.50. Sizcə niyə aşağıdır faiz məhsullarda? Sudan ola bilər. Yəni, kübrəsizlikdən keçən illərə baxanda bu il azdır fındıq. Fındıq tədarükü ilə məşğul olanların isə qiymətlə bağlı fikirləri fərqlidir. Deyirlər ki, məhsulu laborator yoxlanışı nəticəsinə uyğun olaraq və bazar qiymətləri nəzərə alınmaqla tədarük edilir.
Hal-hazırda fındığın alış qiyməti belə deyək, 4 manat 10 qəpiyə, 4 manat 20 qəpiyə arasında dəyişir. Alış şərtləri də fındığın 500 qramından elə bir ki 50% ləpə çıxımı olsa, faktiki məzənnə ilə alınır. Satışların zəif olması, ölkədən ixracçılar zəifdir biraz nisbətən. Keçən iki illərə baxanda. Qeyd edək ki, emal olunan fındıq əsasən xarici bazarlara çıxarılır. Bu mövsüm isə ixrac bir qədər zəifləyib. Elə qiymətlərin ötən illə müqayisədə bir qədər aşağı olması da bu səbəblə bağlıdır. Hansı məhsulun, hansı malın dünyada tələbatı azalanda onun təbii ki, qiymətinə də azalma təsiri olur. Tələbat qalxdıca qiymət də qalxacaq və onu biz hal-hazırda onun bu yaxın gələcəkdə özünü necə göstərəcək bu qiymət, onu da biz proqnoz verə bilmirik. Çünki yenə də dediyimiz kimi tələbatdan çox şey asılı olacaq. Qeyd edək ki, xaçmazlılar ötən mövsüm bağlardan 7268 ton fındıq toplayıblar. Elnur Teymurov, Elçin Qurbanov, Rauf Məmmədov, ASTV Xəbər. Xaricdə fındığa tələbat azalsa da Novruz bayramı ərəfəsidir. Bu isə o deməkdir ki, yerli tələbat vəziyyət fermerlərin xeyrinə olacaq, onların üzünü güldürəcək. Yeri gəlmişkən, bugün baharın ilk müjdəçisi su çərşənbəsidir. İnancılara görə Tanrı suyu ilk olaraq yaratdığı üçün ilk çərşənbə kimi su çərşənbəsi qeyd edilir. Bəzi mənbələrdə onu əzəli çərşənbə, gül çərşənbə də adlandırırlar. Əməkdaşımız Pərvanə Nəhmədqızı Lənkərandan hazırladığı reportajında su çərşənbəsi ilə bağlanan mərasimlər barədə də danışacaq. Su kimi çarşambamız aydınlıq olsun, gözü bərəkətli olsun. Kinəvəs Fərəcova hər il nəvələri ilə birlikdə su çərşənbəsində səhər tezdən beləcə bulağa gedir, götürdükləri təmiz, pak sudan gətirərək həyət bacaya, evlərə səpir, arzu və dualar edir. İnanca görə Novruzun ilk çərşənbəsində su təzələnir. Ona görə də süb tezdən bulaqdan götürülən su şəfalı hesab edilir. Həmin gün təzə sudan keçənlərin azarını, bezarını ona verənlərin il boyu xəstəlikdən uzaq olacağı deyilir. Su çərşənbəsi ilə bağlı çox inanclar var. Eldən gələn yuxu ilə bağlı inanclarda deyilir ki, yuxularınızı heç kəsə yox. Məhz suya danışın ki, aydınlıq olsun, xeyirli olsun. Qorxularınızı da suya danışın ki, su qorxularınızı yuyub aparsın. Rəvayət edilir ki, Tanrı ilk insanı Adəmi yaradarkən torpağa su qatıb, palçıqdan insan düzəldib, sonra ona isti nəfəs verib. Baharda çiçəkləri, otları, ağacları oyadan yerlərə əmr edib ki, onu canlandırsın. İnsan da bu dörd ünsürdən yarandığı üçün tarix boyu onları müqəddəsləşdirib, hərəsinə bir gün ayrılıb. Beləcə, yazın Novruzun müjdəçiləri olan su, od, yel, torpaq çərşənbələri yaranıb. Su çərşənbəsinin əsas mahiyyəti su kultuna inamla bağlıdır. Su kultu, yəni dünyanın yaranmasında suyun böyük rolu vardır. Bütün dahilər öz əsərlərində, xüsusən klasik ədəbiyyatımızda, Nizamidə, Füzulidə, onun müasir ədəbiyyatımızda suyun yaradılışda əsas birinci ilk sima olduğu, ilk canlı varlıq olduğu dilə gətirilir. Lənkəranda su çərşənbəsi ilə Novruza hazırlıqlar başlayır. Həyət baca təmizlənir, xalça palaz çırpılır, evlər səliqə səhmana salınır. Su ilə bağlı mərasimlər, şənliklər keçirilir. Qadınlar, qızlar su falına baxırlar. Su və su mənbələri təzələnir. Arxlar qaydaya salınır. Su hövzələrində abadlıq işləri görülür. Lənkəranın balaca sakinləri isə su çərşənbəsində çay kənarına gəlib dilək tutur və suya kağız qayıqlar, çiçəklər buraxırlar. Axar suya qayıqlar buraxdınız, çiçəklər atdınız. Nə diləyiniz oldu, sir deyilsə? Mənim diləyim budur ki, mən böyüdükdə ali məktəbə daxil olum. Qiymətlərim çox yaxşı olsun, müəllimlərim məndən razı qalsın. Arzuladığımız vətənimizin, Qarabağımızın azad olunması idi. Bugün arzumuza çatmışıq. Allah Taala xalqımızı həmişə belə azadlığa çıxarsın, bolluq, ruzili, bərəkətli yaşasınlar. Bəli, çərşənbələr bir başqadır. Çünki doğma Qarabağımız azaddır. Artıq könül xoşluğu ilə qeyd ediləcək bayramlarımız. Və hər bayramda şəhidlər də xatırlanacaq. Çünki onlara borcluyuq bu günləri. Pərvanə Nəhmədqızı, Günel Habilqızı, Rövşən Məmmədov, Cavid İsmail, ASTV Xəbər.
Su çərşənbəniz mübarək. Artıq baharın nəfəsi duyulur. Sabaha olan hidrometeoroloji proqnozlar da bunu təsdiqləyir. Rayonlarda sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə havanın yağıntılı olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi arabir əsəcək. Havanın temperaturunun gecə 2-6, gündüz 13-18 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə isti. Yüksək dağlıq ərazilərdə isə 8 dərəcəyə dək şaxta, gündüz 7-12 dərəcə isti olacağı ehtimal edilir. Vəssalam, mənim çatdıracağım xəbərlər bu qədər. Qarşıda isə sizi həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri gözləyir. Diqqətiniz bizdə olsun. Sağ olun, salamat qalın.